Tərtər rayonu icra başçısı Müstəqim Məmmədova görə şikayətlərin ardı arası kəsilmir. Artıq bir neçənci video müraciətdir ki, evləri düşmən tərəfindən dağıdılmış vətəndaşlar bildirirlər ki, dağılmış evlərə 1000 manat pul yazılır, bu məbləğə isə heç bir iş görmək mümkün deyildir. Vətəndaşlar eyni zamanda rayonda olan torpaqların da icra başçısı tərəfindən mənimsənilib öz yaxınlarına verildiyi barədə iddialar irəli sürürlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır. Qarşı tərəf göstərilən Tərtər rayon icra başçısı Müstəqim Məmmədovun da mövqeyini dərc etməyə hazırıq. Mən Sadıqov Çingiz Əsgərxanoğlu. Evimi top düşüb, bax bu vəziyyətdə dağıdıb, əşyalarım qırıqlanıb. Heç bir pul vermiyiblər bana, əşya pulu vermiyiblər. Töyüksüzəm dağılıb, darbazam dağılıb, mənim pəyəm dağılıb. Bu vəziyyətdə, hamısı bu vəziyyətdədir. Bana pul vermiyib, Müstəqim müəllim pul vermiyib. Qardaşım oğlu, mən düşmənçilik yaparız. Babək Sadıqovla. Düşmənçilik yaparız, ona görə bana pul vermiyib. Babək Sadıqov, siz bu haqda nə deyə bilərsiniz? Ben bu haqda onu deyə bilərəm ki, bak bu adam yetim, yazıq kasıb bir adamdır. Bu zülümlə bu evi tikib. Bak görürsünüz ki, çəkin baxın. Bunun xaladiyyəti, mebeli, əşyaları, paltar, yan maşını, hər şeyin məhv olub. Cənab prezident də... Bak çəkin zəhmət olun. Cənab prezident də göstəriş verib ki, bütün dağılan evlərdə əşya pulu ödənilsin. 6000 manat evin əşya pulu, adam başına 1500 manat da şəxs əşya pulu. Bugün Müstəqim Məmmədov 5 ildir mənə zülüm eləyir, mənim torpağımı vermir, hər yandan mənə təzyiq elətdirir və bugün mənlə bərabər indi mənim əmimdən qisas aldırır. Demək bu evlərin şəxsiyyət vəsiqələri bu vətəndaşıdan yığılmalıydı, bunlara əşya pul ayırmalıydı. Fövqəladə halların işi bu günlərin bunu yazmaq, dəyən ziyan göstərmək və bu evi tutulmaq bu fövqəladə halların boynundadır. Amma əşya pulun ayrılmağı icra hakimiyyətinin səlahiyyətindədir. Maliyyənin müdürü ayrılmalıdır o pulu. Bu quldur dəstəsi. Bax, bugün bu kətdə təkcə bir mənim əmim yox, bir neçə evdə bu problemi yaradıblar. Və başqa-başqa adamların adına, eləsi var ki, məsəl üçün haqqıdır, düşür. Bir neçə adamın adına, yəni evi dağılmayan adamın adına, evinə zərrə qədər ziyan dəyməyən adamın adına pulları yazıblar, həmən pulları da yeyiblər. Burada da birbaşa burada məsuliyyət icra başçısı daşıyır. Çünki cənab prezident icra başçısını bu rayona göndərib ki, get xalqa xidmət edin. Nətər ola bilər ki, Müstəqim Məmmədovun kətdən nə bir xırda məsələ olunan xəbəri olur. Bu günlərin evləri dağılan, əşyaları məhv olan insanın da xəbərləri yoxdur. Var xəbər, çünki pullar özləri yeyib. Maliyyənin rəisinə. İndi o atır bu onun boynuna, o atır onun boynuna, o atır onun boynuna. Biri deyir Sovet sədri, biri deyir Sovet sədri gətirib bax qapıdan nümayəndəni salıb içəri, özü durub qapının ağzında. Sovet sədri demir ki, bunu yazma. Darvaza da səhv eləmirəmsə qəlpədən. Darvaza baxın, bax deşik-deşikdir. Görün nə görə, bu adamın töyüğü, cüzəsi, qapısında nə varsa hamısı məhv olub. Bu adam bir töyüq pul istəmir, cüzə pul istəmir. Bu adam prezidentin ayırdığı pul istəyir. Güya bunlar dövlətə canı yanır. Cənab prezident, siz apardığınız islahata, bu xalq üçün gecəyiniz əziyyət çəkirsiniz, zulüm çəkirsiniz ki, biz yaxşı yaşayaq. Sizin sayənizdə bizim qazandığımız çörəyi Müstəqim Məmmədov bizim burnumuzdan gətirir. Müstəqim Məmmədov bu kəndin örüş torpaqlarının hamısını satıb. İnkişaf fondunu hamısını satıb. İndi bu illərim o səfərbərlikdən gələn gənclərə verir. Vallaha şükür ki, yaxşı ki, bir də iki dənə Qarabağ əlində yaxşı ki, bu il ona verib. Bütün bələdiyyə torpaqlarımız satılıb. 5 ildə Əskifara kəndinin bələdiyyəsi yoxdur. Buranı talan eləyir. Mənə də hədə qorxu gəlir. Müstəqim Məmmədov və onun şərikinə, zülümünə, onun zülümünə, şərik olan insanlarla mənə təzyiq eləyir. Mənə deyir ki, mənə xəbərlər göndərər ki, başını oynatacaq, falan şey olacaq, falan şey olacaq. Birbaşa bilin, əziz xalqım, mənim başıma bir iş gəlsə, bu işdə birbaşa Müstəqim Məmmədov elətdirir və onun yanında, onun zülümünə şərik olan insanlar elətdirir. Bax, baxın, görün. 21 aydır bu insanlar düşüb çöllərə haqqını tələb et, deyirlər, gedin hara şikayət edin. İcra başçısına yaraşan sözlümü deyək ki, gedin falan yerə şikayət edin, gedin DTK-ya şikayət edin, gedin prokuror şikayət edin. Prokuror gəlib bura əşya pulu yazacaq, DTK gətirib bura əşya pulu yazacaq, onların işi başqa şeydir. Buna Müstəqim Məmmədov, icra hakimiyyətinin işçiləri gedib, bax, bu fakt da var, sübut da var, bütün tərəflər önündə bilir. İcra hakimiyyətinin işçiləri gedib bankdan pul çıxardır. Qoca qadının yanında aparıb pul çıxardır. Anama sual verir, nə gəzirsən orada? Bəli, bununla bağlı video görüntüdür. Nə gəzirsən orada? Sizin bu pullarda xəbəriniz yoxsa, sən nə gəzirsən orada? Ayrı vaxtı yıxılıb ölənlərinə tutmuşsunuz qaldırmağa. Onun günahı yox deyə. O pul aparmadı ki, aparıb pul çıxardan var. Heç ona bir maat da vermir. İndi bugün yalandan hallandırırlar ki, Sovet sədri eləyib, icra nümayəndəsi eləyib, fövqəladə. Müstəqim Məmmədov xəbəri olmadan Sovet sədri bir maat pul götürə bilər. Heç Sovet sədri, nə bilir ki, Sovet sədrinin nə düşməsi var ki, Sovet sədri bu kətdə yaşayır.
Sabah sen istiyor özünə düşmən qazana, balasına düşmən qazana. Burada hamının xeyri şəri ölüsü dirisi bil. Hamısı böyükdandır. Bu adam sadəcə olaraq özündən aşağı olan səviyyədə olan adamların iş barəsində, özündən aşağı səviyyədə olan adamların boynuna atır günahı. Və sən bir rayon üzrə başlasan. Səni cənab prezident bura nəyə göndərib? Nədən şikayət etsən deyir xəbərim yox. Mənlik deyir. Nədən şikayət etsən deyir mənlik deyir. Bəs sizin işiniz nədir? Bax icra hakimiyyəti olaraq sizin işiniz nədir? Siz nə işə baxırsınız? Torpaq deyirsən mənlik deyir. Bələdiyyə torpaq deyir mənlik deyir. Örüş torpaq deyir mənlik deyir. Bu gün cəmaatın başına bəla gəlir deyir mənlik deyir. Bəs nə sizlik deyil? Bilirəm bu işlər sizdir. Çünki sizinki ancaq talan eləməkdir. Dövlətin apardığı siyasətə xəyanət eləməkdir. Prezidentin apardığı siyasətə xəyanət eləməkdir. Milləti qışqırdıb prezidentdən narazı salmaqdır. Niyə edirsiniz qardaş? Biz bu olsa başdan güvənirsiniz. Qoyun baş-başa verək yaşayaq. Bütün dünya Azərbaycanın gücündən danışır, iqtisadiyyatından danışır, inkişafından danışır, hüquqi dövlət olmandan danışır, sabitliyindən danışır, tarixindən danışır. Qardaş, müstəqil məmurda bizim başımızı oynatır. Belə bir yabırçılıq olar. Bax, dövlətin hüquq-mühafizə orqanlarına xahiş edirəm. Mən əlin ayırdı xahiş edirəm. Cənab Nazir, bu müstəqil Məmmədov haqqında bir tədbir görün. Bax, baxın da, bir təkcə mənim başıma gəlmir. Bax, bütün millət bu gündədir. Əskifara kəndində bir 10 dənə bu vəziyyətdə. Cəmat qalıb çöldə, şaxtada. Niyə? Azərbaycanı dünyanın bütün inkişaf eləmiş dövlətləri, dünyanın bütün güclü liderləri qardaş İlham Əliyevlə hesablaşır. İlham Əliyev ama müstəqil Məmmədov heç kimlə hesablaşmır. Bu adama da bugünə qədər bütün tərtənin 90% şikayətçidir. Heç kimin gücü çatmır. Bunun dalında kim durub, nə məsələdə başımı çıxmır. Bu adamın cinayət əməli haqqında, bunun heç xırda məmuruna da heç kimin gücü çatmır. Ya qardaş, bəla budur. İndi bunu başa düşdükdə buna heç kimin gücü çatmır. Bunun arxası böyükdür. Kimdir bilmirik. Bunun xırda məmuruna da gücü çatmır. Bax, maliyyənin rəisinə deyən yox ki, ay bala, evi dağılan qalıb orada. Niyə evi dağılana sən pul ayırmamısan, evi dağılmayana pul ayırmısan? Bax bu sualın maliyyənin rəisindən, mən Samir Şərifovdan xahiş edirəm. Maliyyə nazirisiniz. Bir buradakı nümayəndənizdə soruşun, görə cəmaatın başına oyunda sizin buradakı yerli nümayəndəniz. Belə bir yabırçılıq olar. Belə bir yabırçılıq olar, belə rüsvayçılıq olar. Ayıbdır öyle. Gör biz hansı ölkənin vətəndaşı. Azərbaycan kimi güclü bir ölkənin, gör bizim prezidentimiz kimdir. Belə bir yabırçılıq olar. Bütün dünya Azərbaycandan danışır. Bütün dünya 44 günün vətən müharibəsindən danışır. Dəmir yumruq əməliyyatından danışır. Belə bir yabırçılıq olar.